Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Ukrayna ordusu Kiyev vilayətinin Buça şəhərini Rusiya hərbiçilərindən azad edib. Kanal AS bu barədə Ukrayna mətbuatına istinadən xəbər verir. Buçanın meri Anatoli Fedoruk şəhərin Rusiya qoşunlarından azad edildiyini təsdiqləyib. Mer vurğulayıb ki, şəhərin azad edilməsinə dünən martın 31-dən başlanılıb. Bugün Buçanın və bütün Buça icmasının şanlı tarixinə düşəcək, o qeyd edib. Öz növbəsində Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı da bildirib ki, Rusiya qoşunları Buçadan geri çəkilərkən mülki tikililəri, infrastruktur obyektlərini və qəsəbə daxilində bəzi əraziləri minalayıblar. Qeyd edək ki, martın 25-də Buçaya Qəhrəman Şəhər Fəxri adı verilib. Bu barədə Ukrayna Prezidenti Volodimir Zelenski fərman imzalayıb. NATO soyuq müharibənin məhsulu idi və onunla birlikdə yox olmalıydı. Kanal AS xəbər verir ki, Çinin Xarici İşlər Nazirliyinin sözcüsü Sao Lishan belə açıqlama verib. O bildirib, NATO əsəri dağılandan sonra dağıdılmalıydı. NATO o vaxt verdiyi sözə əməl etmədi. Bu vəziyyət Rusiya üzərində təzyiq yaratdı. Ukraynadakı vəziyyətə görə məsuliyyət NATO-nun üzərinə düşür. Fransa, Rusiya və Ukrayna arasında vasitəçilik etmək məsələsində Türkiyəyə uduzub. Kanal AS xəbər verir ki, Fransanın John Three Points nəşrinin İstanbuldakı danışıqlara dair məqaləsində belə deyilir. Məqalədə qeyd edilir ki, İstanbul görüşündən sonra tərəflərin müsbət mesajlar verməsi sevindiricidir. İstanbul görüşü həm də Fransanın vasitəçilik məsələsində Türkiyəyə uduzmasının təsviridir. Müəllif qeyd edir ki, bu məğlubiyyət Fransanın timsalında ümumilikdə Avropa İttifaqı ölkələrinin siyasi məsələlərə müdaxilə etmə imkanlarının olmadığını ortaya qoyur. Müəllifin sözlərinə görə, Türkiyənin bu uğurunun arxasında Prezident Rəcəb Tayyip Ərdoğanın yürütdüyü siyasət dayanır. Rusiya Prezidenti Vladimir Putinin dost olmayan ölkələrlə qaz müqavilələrinin rubl ödəniş formasına keçirməsi ilə bağlı qəbul etdiyi qərar ləğv edilə bilər. Kanal AS xəbər verir ki, bu ehtimalı Kremlin mətbuat katibi Dmitri Peskov istisna etməyib. Onun sözlərinə görə gələcəkdə müxtəlif variantlar mümkündür, lakin indi rubla ödəniş ən etibarlı variant kimi görünür. Həmçinin Krim sözcüsü bildirib ki, bu rubla ödənişə keçid edilmədiyi təqdirdə çatdırılmanın dərhal dayandırılacağı anlamına gəlmir. Hesablamalar bir ay ərzində gedir. Ermənistan inventarında olan 430 tipli döyüş təyyarəsini erməni pilotlarla birlikdə Ukraynada istifadə olunması üçün Rusiyaya göndərib. Kanal AS xəbər verir ki, bu barədə Haber Global süjet hazırlayıb. Belə ki, Ermənistan həqiqətin ortaya çıxmasından sonra dünya ictimaiyyətini çaşdırmağa çalışıb. Ermənistanın baş naziri Nikol Paşinyan xəbərin doğru olmadığını iddia edib. Ancaq texnologiya Paşinyanın iddiasını təkzib edib. 18 Mart 2022-ci ildə çəkilmiş peyk görüntülərinin birincisində Ermənistandakı hava bazasında 430 tipli döyüş təyyarəsi görünüb. Martın 25-də çəkilən ikinci görüntüdə isə eyni məkanda fərqli mənzərə olub. Bu yeni görüntülərdə Rusiyaya göndərilən Su-30 təyyarələri yoxdur. Onların olduğu yerdə MiG-29 reaktivləri var. Su-30-lar F-14 və F-15 reaktivləri ilə rəqabət aparmaq üçün hazırlanıb. Ermənistan hərbi hava qüvvələrini gücləndirmək üçün 2019-cu ildə Rusiyadan 4 ədəd Su-30 sifariş verib. Çatdırılma 2020-ci ilin may ayında edilib. Ermənistan təyyarələri əvvəllər istifadə etmədən Rusiya ordusunun xidmətinə verib. Erməni pilotlarla Ukrayna müharibəsi üçün Rusiyaya reaktiv təyyarələr göndərilib. Təyyarələr 23 Mart 2022-ci ildə Rusiyaya göndərilib. Onların yola düşmə yeri İrəvandakı Eribuni hava limanı olub. Erməni pilotların istifadə etdiyi 430 döyüş təyyarəsi yerli vaxtla saat 12:50-də havaya qalxıb. Martuni'dən keçən təyyarələr saat 13:14-də son mənzilə Rusiyaya çatıblar. Peyk foto şəkilləri də bu göndərişi sübut edib. Beləliklə, Ermənistan öz təyyarələrini və pilotlarını Rus ordusunun sərəncamına verməklə Ukraynaya hücumun ortağı və Rusiyanın başladığı müharibənin tərəfi olub. Ermənistan da Rusiya kimi qərbin sanksiyalarının hədəfinə çevrilmək riski altındadır.
Naxçıvan Qarnizonu qoşunlarının 2022-ci tədris ilinə uzlaşma planına əsasən komanda qərargah təlimi keçirilir. Komanda qərargah təliminin ssenarisinə uyğun olaraq müxtəlif döyüşə hazır olma dərəcələrinə gətirilən Naxçıvan Qarnizonu qoşunlarının birləşmə və hissələri həyəcan siqnalı ilə qaldırılıb. Təlimdə komandir heyətinin yaranmış taktiki şəraitə uyğun qısa müddətdə qərar qəbul edib aktiv radioelektron mübarizə şəraitində yuxarı qərargaha məruz etməsinə, tabelikdə olanlara çatdırmasına, döyüşün təşkili üzrə bacarıq və vərdişlərinin təkmilləşdirilməsinə xüsusi diqqət yetirilib. Çətin keçilə bilən dağlıq ərazilərdə aşkar edilən şərti düşmənin terror qruplaşmaları xüsusi həmlə qruplarımız tərəfindən dronların və pilotsuz uçuş aparatlarının dəstəyi ilə məhv edilib və hakim yüksəkliklər ələ keçirilib. Tank təhlükəli istiqamətlərdə açılma hədlərini tutan tank əleyhinə bölmələrimiz tərəfindən düzünə və yarım düzünə tuşlama ilə şərti düşmənin zirehli texnikaları məhv edilib. Aviasiya ilə qarşılıqlı əlaqə suallarının işlənildiyi təlimdə hava hücumundan müdafiə bölmələri şərti düşmənin hava hücum vasitələri və pilotsuz uçuş aparatlarına qarşı fəaliyyətləri icra ediblər. Qərargahlar üçün əməliyyat şəraitinin daha da mürəkkəbləşdirilməsi məqsədilə əlavə qüvvələrin cəlb edildiyi komanda qərargah təlimi davam edir. Təlimlərdə Türkiyə istehsalı olan Bayraktar pilotsuz uçuş aparatlarından da istifadə olunub. Azərbaycan ordusunun son əməliyyatından sonra qorxuya düşən Qarabağdakı separatçılar alternativ yollar axtarmağa başlayıblar. Alp.az xəbər verir ki, Rus sülh məramlılarının dişsizliyini görən separatçılar onlardan narazı qaldıqlarını nümayişkaranə şəkildə deyil, dolayı şəkildə dilə gətirməyə belə başlayıblar. Erməni mediası bununla bağlı yazır ki, separatçılar artıq Rus sülh məramlılarına elə də çox etibar etmirlər. Həmin məlumata görə, Fərrux kəndinin işğaldan azad edilməsindən sonra Qarabağdakı terrorçularda bu inamsızlıq daha da artıb. Həmin hadisələr zamanı Xankəndidəki ermənilər Azərbaycan ordusunun daha da irəliləyəcəyini, Rus sülh məramlılarının isə onlara heç bir müqavimət göstərmədiyini gördükdən sonra öz hərbçilərini qabağa vermək məcburiyyətində qaldılar. Məhz bu taktikadan sonra Azərbaycan ordusu irəliləməni dayandırdı. Bunun ardından isə qəzet yazır ki, Qarabağdakı erməni separatçıları bölgədə qalmağın və Azərbaycan ordusuna qarşı çıxmağın yeganə yolu kimi müdafiə ordusunu gücləndirmək də görüblər. Hazırda Harutyunyanın komandası yeni silahların alınması, silahlı birləşmələrin komplektləşdirilməsi və onların hərbi texniki cəhətdən təchizatını yeniləmək üçün konkret addımlar atmaq barədə qərar veriblər. Belə ki, bu məqsədlə bir sıra layihələrə ayrılmış pulları dayandıraraq həmin vəsaiti silahların alınmasına yönətməyə hazırlaşırlar. Qeyd edək ki, bu separatçıların yeganə təşəbbüsü və cəhdi deyil. Düşmən başqa bir taktikadan istifadə edərək mümkün müharibə zamanı daha az itki verməyin yollarını da axtarmağa başlayıb. Hərbi jurnalist Elgün Gəncimsoy bununla bağlı yazır ki, aprel döyüşləri zamanı Azərbaycan ordusunun tətbiq etdiyi bütün silah və hücum taktikasından düşmən çox ciddi dərs götürüb önləyici istihkam işləri gördü. Bunu bütün hərbiçi dostlar təsdiqləyə bilər. Gecə-gündüz durmadan qazıb, bərk etdilər. Bundan sonra vəziyyətin gərginləşdiyini görüb Tovuzda təxribata əl atdılar. Bu silahlı toqquşmada xeyli sayda şəhid verdik. Ancaq düşmənin kəşfiyyat xarakterli döyüşündə onlara heç bir kart verilmədi. Bu da vətən müharibəsində ciddi nailiyyətlərlə nəticələndi. İndi isə düşmən vətən müharibəsindəki döyüş taktikamızdan və tətbiq edilən silahlardan nəticə çıxarıb. Qurduqları müdafiə xəttində səngərləri tək-tək qazırlar. Yəni, hər terrorçu üçün cəmi bir quyu qazırlar məqsədləri Bayraktarın və Harupun atəşi zamanı kütləvi itkinin azaldılmasıdır. Bunların fəaliyyətindən belə çıxır ki, yenə döyüşmək istəyirlər. Qeyd edək ki, separatçıların ruslardan incik düşməsi, yeni silahlar almaq barədə xülyalara qapılmaları qeyri-adi bir şey deyil. Onların bir nəfərlik səngərlər qazmaları da əhəmiyyətsiz işdir. Çünki Azərbaycan ordusu nəyi nə zaman və necə edəcəyini yaxşı bilir. Onlar tək nəfərlik səngər qazsalar belə, ordumuzun cəngəvərləri onları elə tək-tək məhv edəcək. Qaldı kənardan silah gətirmək və hansısa ordu quruculuğunu həyata keçirməyə bunu yuxularında da görə bilməzlər. Ona görə ki, Azərbaycan Qarabağa daşınan hər nə varsa hamısı haqqında müfəssəl məlumata malikdir. Hətta buna cəhd etsələr belə, Laçın dəhlizində onların məhv edilməsi elə də çətin məsələ deyil.